Thank you.
Thank you.
İki dənə bax da verməyəcəm. Yaşlı. Yeah.
Thank you.
I
Sən nə cür xəbər aldın? Necə? Necə xəbər aldın? O rica edin, mən deyim. Dedin, Şamaxinkaya gedir, müəllimlər üçün. Yox, hədə mən deyərdirsə, orada düşünmən, mən necə gelirəm, mən qalırım. Bir başqası deyəcəm. Deyiləm, tanımıram, Şamaxinkada deyiləm. Mən dedim, nə dedim ki? Elə demək başqa mı? Yox, mən dedim, mənə yadıma salarsınız orada, səs verərsiniz. İndi mən 4-ün üçün yaşı oldum. Ara, tanım yəni elə xəbər aldı, deyir ki, mən oran tanımıram, deyərsən. Sizə eşitmədim. Mən eşitdim. Xanım vardı, mən dedim, oran deyil mənə. Xanıma deyil, sən mənə yox. Mənə dedim, məllim üçün, mənə dedim, gəlir. O mənə dedi ki, mənə yol pulu ver, mən də dedim, yoxum dönüşdüm. İndi mən hardan, hansına çıxdım? Keç oradan, nə deyil? Mən necə yolumdan elər, mən tanımıram, ey buralarda. Hanım, keç oradan, astrofadan, min gel, toxan. Hansına minir? Libayna min, hansına min. Mən gətirin, Allah bilir, hala indirin. Yolu keç, tanmırsınız siz. Ya o bana sen ol, ben de yol başına salacağım. Hadi, hadi, hadi. Sana verin başına.